Çox xahiş edirəm, bəyənin, paylaşın. Və əziz dostlar, dəyərli tamaşaçılar, yəqin ki, birazdan ehtiyatda olan zabitimiz İlham Binnətov efirə qoşulacaq. Amma dostlar, bəzi demək, bu isti su ilə bağlı bilirsiniz, yəqin ki, bilmirəm, içibsiniz, içməmişsiniz. Kəlbəcərdə, demək, Kəlbəcərdəki isti su, mineral su zavodunda indi bəzi deyirlər ki, marketlərdə isti su təbii mineral içkisinə həm plastik, həm də şüşə qablaşdırmasına rast gəlmək mümkündür. Bir çox marketlərdə plastik qablaşdırma olan isti su 90 qəpikdən, şüşə qablaşdırmada olan 1 manat 30 qəpikdən başlayaraq azlara təklif edilir. Amma bahadır deyənlər də var. Bahadır deyənlər də var. Amma dostlar, bu yaxınlarda demək, Zahid Teymurov, polkovnik Zahid Teymurov çox savadlı bir zabitdir, polkovnik, ehtiyatlı olan polkovnikdir dostlar. Daxili qoşunların sabiq qərargah rəisi, müharibə veteranı, Horadiz əməliyyatlarında xüsusi fəallıq göstərən zabitlərimizdən biridir. Çox gözəl bir status var dostlar, diqqətlə qulaq asın və paylaşın. Polkovnik Zahid Teymurov yazır. Qanla alınmış su. İçdim. Lakin mən bu sudan utanıram. Bu su da məndən. Mən 30 il səni murdar erməniyə atıb getdiyim üçün hələ də düşünəndə ki, 30 il səni erməni içib, murdar əl üzünü yuyub, sağa sola satıb, həmin an səndən əvvəlki dadı ala bilmirəm. Çünki təbiətin, suyun, havanın torpağında bakirəliyi olur. 30 illik acizliyə görə utanıram qarşında. Hiss edirəm, sən də utanırsan 30 il donuz zəmdəyinə axdığın üçün, intihar edib qurumadığın üçün, 1 litrinə yüklənən 1 manat 40 qəpik üçün. Hər halda xoş gəldin, amma yuxuda görmüşdüm ki, səni pulla satmayacaqlar, şəhidlərə əbədi ehsan rəmzi olacaqsan. Çünki səni qanla aldıq deyə ehtiyatda olan polkovnik Zahid Teymurov yazıb. Əziz dostlar, dəyərli tamaşaçılar, bəyənin, paylaşın, bəyənin, paylaşın və dostlar, rəylər də yazırlar. Rafiq Nağıyev yazır, zabitdir. Bizdə satılmayan nəsə var ki, yuxarıdan baxanda aşağılar yuxarılara gəlir mənbəyi kimi görsənir. Tərlan Eyvazov yazır ki, 1 manat 40 qəpik, benzinin 1 litri isə 1 manat 10 qəpik. Benzin almaq üçün yerdən çıxan petrolu nə qədər emal etmək gərəkdir? İsti su isə yerdən çıxır qablaşdırılır. Hər halda bu boyda qiymət qoymaq qalib xalqa hörmətsizlikdir. Hörmətsizlikdir. Və əziz dostlar, dəyərli tamaşaçılar, çox xahiş edirəm, bəyənin, paylaşın, bəyənin, paylaşın, fikirlərinizi yazın.